Salam, Fes Akademinin əziz izləyiciləri, hər vaxtınız xeyir olsun. Mən Fes Akademinin kurikulum üzrə mentor müəllimi Bəxtiyarlı Pərvanə. Demək, biz sizlərlə keçən dəfə də bilirsiniz ki, hər bazar günü mentorların ödənişsiz dərsləri paylaşılır və keçən dəfə də bildirdiyim kimi, hər dərs, yəni ilk mövzudan başlayaraq, hər dərs 10 sual üzərindən izahlarım olacaq və o izahlarda həm mövzunu təkrarlamış olacaqsınız, həm də ki, o mövzu üzrə hansı hissələr sizlərə lazımdırsa onu öyrənmiş olacaqsınız. Dərslərimiz barədə də məlumat vermək istəyirəm. Tam sıfırdan noyabr üzrə qruplarımıza qeydiyyat davam edir. Qeydiyyatın bitməsinə son 2 gün qalıb. Ona görə qeydiyyatdan keçmək üçün 055-527-25-99 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Aha, deməli, bugünkü mövzumuz fən kurikulumları mövzusudur və demək olar, hər kəsin çətinlik çəkdiyi və yaralı yerlərindən biri olan fən kurikulumları mövzusunun həm izahına baxacaq testlər üzərində, həm də ki, hamının yaralı yeri olan inteqrasiya mövzusunun izahına baxaraq. Aha, gəlin testlərimizin izahına baxaq. Deməli, ilk öncə sizlərə fən kurikulumları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi, fən kurikulumlarında sizə lazım olan hissələr məzmun xətti, alt standart, deməli, məzmun xətti, gəlin qələmimizi biraz əzildik. Aha. Məzmun xətti, alt standart, alt standart, bir də inteqrasiya. İnteqrasiya ümumi təlim nəticələri həm bu qaldı. Ümumi təlim nəticələri. Bir də inteqrasiya. İlk öncə gəlin bir-bir bunlar haqqında məlumat verim sizlərə. Məzmun xətti ana xəttdir, dəyişməzdir, leitmotivdir. Yəni, hər bir fənnin şagirddə formalaşdırdığı bilik və bacarıqdır. Hər bir bilirsiniz ki, hər bir fənnin özünə aid öz məzmun xətti var. Məzmun xətti fənlər üzrə dəyişir. Bəli, Azərbaycan dilinin öz məzmun xətti var. Riyaziyyatın öz məzmun xətti, həyat bilgisinin öz, biologiyanın öz, tarixin öz, yəni hər bir fənnin özünə aid məzmun xətti var. Amma siniflər üzrə əsla və əsla dəyişmir. Yəni, birinci sinifdə nədirsə, 11-ci sinifdə də odur. Daha çox, məsələn, ibtidai sinif müəllimləri 7 fənnin məzmun xəttində bilməlidirlər, amma hələ ki, onlara 3 fənnin məzmun xətti lazımdır. Azərbaycan dili, riyaziyyat, həyat bilgisi. Digər fənlərin məzmun xətti də öyrənə bilərlər. Digər ixtisas müəllimləri də öz fənlərinə uyğun məzmun xətlərini bilsələr, inteqrasiya ilə bağlı heç bir çətinlikləri olmayacaq. Alt standart şagirdin bilik və bacarığına qoyulmuş dövlət tələbidir. Alt standart dövlət tərəfindən verilir və müəllimin ixtiyarı yoxdur ki, o alt standartda dəyişiklik aparsın. Yəni, məsələn, dövlət onu mənə verir. Mən o verilən alt standartda, məsələn, 1, 2, 3, bildiyiniz kimi, 1 məzmun xətti, 2 əsas standart, 3 alt standart, ümumilikdə 1, 2, 3 alt standart adlanır. Bunu mənə dövlət verir. Mən bu dövlətin verdiyi alt standartı dəyişə bilmərəm. Amma bu alt standart daha mürəkkəb bacarıq formalaşanda sinifdən sinifə keçəndə özü dəyişir. Yəni, dövlət dəyişir. Mən bu alt standartdan təlim məqsədi çıxardaramsa, təlim nəticəsi çıxardaramsa, onu da dəyişik yapara bilərəm. Alt standartda həm də ki, summativ qiymətləndirmədə də istifadə olunur. Bəzən məzmun standartından qarışıq salırlar, deyirlər məzmun standartı, alt standart eyni şey deyil, səhv variant hesab olunur. Amma məzmun standartda, alt standartda bir-birinin sinonimidir. Ümumi təlim nəticələri, mənimsənilməsi nəzərdə tutulan təlim nailiyyətlərinin konkret bir səviyyəsidir. Bu ümumi təlim nəticələrinin izahıdır. Təlim nəticələri isə mən 45 dəqiqədə şagirdini öyrədəcəm və ya 45 dəqiqədə şagird hansı bilik və bacarığı öyrənəcəksə onu əhatə edir. İnteqrasiyada alt standartın hissələrindən biridir.
İnteqrasiya yadınızı saxlayın ki, üç yerə ayrılır. Fənlər arası, fən üstü, fən daxili. Deməli, fənlər arası, fən daxili, bir də fən üstü. Aha. Deməli, fənlər arası inteqrasiya, iki və daha çox fənlərin arasında olan inteqrasiya, fənlər arası inteqrasiya sayılır. Fən daxili inteqrasiya, fənlin daxilində baş verir, iki yerə ayrılır, üfüqi və şagir inteqrasiya. Üfüqi inteqrasiya məzmun xətləri arasında olur, məzmun xətləri. Şagir inteqrasiya siniflər üzrə əlaqəni əhatə edir şagir inteqrasiya. Yəni, məsələn, mən 3-cü sinifdə mövzunu keçirəm. 2-ci sinifdə keçdiyim hər hansısa bir mövzu ilə əlaqələndirirəmsə, şagir inteqrasiyadan istifadə etmiş oluram. Fənüstü inteqrasiyada həyatla əlaqələndirmək, yəni öyrənmənin həyatla əlaqələndirilməsi fənüstü inteqrasiya adlanır. Əslində, bu mövzumuzdan izah bu qədərdir. Gəlin, indi testlərimizin izahına baxaq. Aha. Müəllim heycanı şagirdlərə izah edir. Heyca. Daha sonra oxuduqları mətndə düzgün heycaya ayrılmış sözləri müəyyən etməyi tapşırır. Gördüyünüz kimi, dil qaydası məzmun xəttindən istifadə olunub. Dil qaydası məzmun xətti də Azərbaycan dilinin məzmun xəttlərindən biridir. Deməli, Azərbaycan dilinin məzmun xəttləri dinləyib anlama, dinləyib anlama, oxu, yazı, dil qaydaları. Dil qaydaları. Aha. Deməli, dinləyib anlama, oxu, yazı, dil qaydaları. Heca da dil qaydası hesab olunduğu üçün inteqrasiya fən daxili üfüqi inteqrasiyadan istifadə olunur. Biz demişdik ki, məzmun xətləri arasında olan inteqrasiya fən daxili üfüqi inteqrasiya sayılır. Birinci sualımızın cavabı oldu E variantı. Müəllim ingilis dili dərsində şagirdlərə ingilis dilində sinifdən xaric oxu klubu layihəsi hazırlamağı tapşırıq verir. Şagirdlər qruplar şəklində əməkdaşlıq edərək tapşırığı həll etməlidir. Bir qrup ictimai sorğu keçirərək təqdimat hazırlamalıdır. Gördüyünüz kimi, bu daha çox bu sual ingilis dili müəllimlərinə düşür, yəni ingilis dili müəllimlərinin istifadə etdiyi suallardır. Bilirsiniz ki, oxu İngilis dilinin məzmun xəttlərindən biri sayılır. Məzmun xətti varsa, fən daxili üfüqidən istifadə olunur. Fən daxili üfüqi. Fən daxili üfüqi. Qaldıq B və D arasında. Baxın, layihə varsa, layihə yadınızda saxlayın. O fən üstü var. Layihə varsa, fən üstü inteqrasiyadan istifadə olunur. Ona görə də bizim doğru variantımız D variantı olacaq. Keçək növbəti sualımız, üçüncü sualımıza. Aşağıdakı verilənlərdən hansı yanlışdır? Baxın, bizdən yanlışı soruşur. Gəlin, indi baxalım, görəyin, yanlış variant hansıdır? Məzmun xətti siniflər və fənlər üzrə dəyişməz. Elə bizim variantımız A-dır. Biz demişdik ki, məzmun xətti siniflər üzrə dəyişməz. Amma fənlər üzrə dəyişir, bəli. Çünki Azərbaycan dilinin hər bir fənnin özünə aid məzmun xətti var. Ona görə A variantı yanlışdır. Fənüstü inteqrasiya, bəli, öyrənmənin həyatla əlaqələndirilməsi doğrudur. Öyrənmə prosesinin sonunda, yəni 1-45 dəqiqədə mən şagirdə hansı bilik və bacarığı öyrədəcəmsə, bu təlim nəticəsi adlanır. Alt standart, bəli, sinifdən sinifə keçsə də məzmun etibarilə dəyişmir. Doğrudur. Yəni, biz demişdik ki, alt standart şagirdin bilik və bacarığına qoymuş dövlət tələbdir. Yəni, bu, məzmun etibarilə dəyişmir də. Hansı sinifdə olsa bunun tərifi budur. Amma daha mürəkkəb bacarıq formalaşanda sinifdən sinifə keçəndə dəyişir alt standart. Dərsin məqsədi, bəli, alt standarta dövlət verir. Mən o alt standarta görə dərsin məqsədi müəyyən edirəm. Bu da doğrudur. Fən daxili, bəli, bayaq dedik ki, fən daxili üfüqi inteqrasiya, məzmun xətləri arasında olan inteqrasiya, fən daxili üfüqi inteqrasiya sayılır. Eyni fəndə müxtəlif siniflərdə keçirilən mövzular arasında, baxın, siniflər üzrə əlaqə varsa, bu şagil edir. Müxtəlif fənlərə, baxın, müxtəlif fənlərə aid olan mövzular varsa, bu fənlər arası inteqrasiyadır. Mövzular həyatla əlaqəsi, fənlüstü, yəni siniflər üzrə əlaqə varsa,
Şaguli inteqrasiyadan istifadə olunur. Hər bir variantın izahını özüm açıram ki, hər bir variant sizə qaranlıq qalmasın. Keçəyim 5-ci sualımıza. İzahım yararlıdırsa bəyənməyib rəy yazmağı unutmayın. Həqiqətən gözəl rəylərinizi görəndə o qədər sevinirəm ki, yəni sizlər də bizə belə dəstək olduğunuz üçün hər birinizə təşəkkürlərimi bildirirəm. 5-ci sualımıza deyək ki, uyğunluğu müəyyən edin. Təlim nəticələri həyata keçirmək üçün müəyyənləşmiş məzmunun əsas hissəsi məzmun xəttidir. Bu qaydaya əsaslanır. Bəli, dəyişməzdir məzmun xətti. Şagirdin bilik və bacarıq səviyyəsinə qoyulmuş dövlət tələbi 6 standartdır. Baxın, sunma bayaq dedim. Bu məzmun standartı ola bilər, 6 standartı ola bilər. Bunlar ikisi də bir-birinin sinonimidir. Ona görə bura D də uyğundur. Yəni məzmun standartına 1-ə C-D, 2-yə A-B. 1-C-D, 2-A-B düzgün variantımız A variantı olacaq. Cədvələ aid yanlış fikir istəyir. Aha, hər kəsin yaralı yerlərindən biri olan bu cədvəldə bizdən əgər yanlışı istəyirsə, mən doğrudan yanlışı, yanlışdan doğrunu götürəcəm. Şagirdlərin bilik və bacarığına qoymuş dövlət tələbi 6 standart. Doğrudur, amma bizə yanlış lazımdır. Məzmun xətti siniflər üzrə dəyişir yazıb. Baxın, biz demişdik, məzmun xətti siniflər üzrə əsla və əsla dəyişmir. İkini götürdüm. Hər fənnin şagirddə formalaşdırdığı bilik və bacarıq məzmun xəttidir. Bu, yəni, doğrudur mu? Bəli, doğrudur. Üçü də götürürəm. Çünki yanlışın adından doğru lazımdır isə. Fəndaxili inteqrasiya bu yanlışdır. Öyrənmənin həyatla əlaqəsi fəndaxili yox, fən üstü inteqrasiyaya aiddir. Ona görə bizim variantımız 2 və 3 E variantı olacaq. 7-ci sualımıza keçək. Bir inteqrasiya sualıdır. Müəllim mübtəda və xəbər mövzusunu keçəndə aşağı siniflərdə öyrədilən əsas nitq hissələri haqqında məlumatı istinad edir. Mən məsələn bunu 4-cü sinifdə keçmişəm. Aşağı sinifdə məsələn 3-cü sinifdə də əlaqələndirirəm əsas nitq hissələri ilə. Siniflər, baxın siniflər üzrə əlaqə. Siniflər üzrə əlaqə varsa, demək ki, siniflər üzrə əlaqə varsa, fən daxili şaguli inteqrasiyadan istifadə olunur. 8-ci sualımıza deyək ki, cədvələ əsasən uyğunluğu müəyyən edin. Aha, məndən uyğunluğu istəyirsə, demək ki, fənn üzrə ümumi təlim nəticələrini reallaşdırır. Məzmun xətti. Ümumi təlim nəticələrini reallaşdırır. Bəli, doğrudur, bu da doğrudur. Bərabərdir, bərabərdir. Elə mənim variantım A variantı olur. Şagirdlərin bilik və bacarığına qoymuş dövlət tələbi 6 standart. Doğrudur, amma bura yanlış yazılır. Demək ki, mənim variantım pozuldu. Axı, biz demişdik, bu doğrudur da. Hər yəni şagirdin bilik və bacarığına qoymuş dövlət tələbi 6 standartdır. Həyatla əlaqələndirmə varsa, fən daxili yox, fən üstü inteqrasiyadan istifadə olunur. Yanlışdır, doğru yazılıb, çıxdı. Ona görə biz bunu çıxırıq. Alt standart summativ qiymətləndirmənin aparılmasını təmin edir. Bəli, doğrudur. Yəni, alt standart summativ qiymətləndirmənin aparılmasını təmin edir. Doğrudur, yanlış yazılıb. Elə biz, yəni, doğrudur, yanlış yazılıb variantımız deyil. Məzmun xətti fənnin ana xəttidir. Bu da doğrudur, amma bura yanlış yazılıb. Bu da bizim uyğunsuzluqdur da, amma bizdən uyğunluğu istədiyi üçün doğru variantımız A variantı olacaq. Keçəyim 9-cu sualımıza. Aha, bizdə yanlış fikir istəyir. Yanlış fikir istəyirsə, məzmun standartları 2 hissədən ibarət olur. Bəli, bilik və fəaliyyət bu 6 standartda ola bilər, fərqi yoxdur. Alt standart təhsil verən və təhsil alana qoyulan maksimal yox. Minimal tələbdir. Minimal. Minimal tələblərdən biridir. Elə bizim variantımız B variantı olacaq. Problemi situasiyaya verilirsə, fənlər arası bəli. Fənlər arası inteqrasiyadan istifadə olunur. Biz demişdik ki, şagirdə əgər problemi situasiyaya verilirsə, mütləq ki, orada şagird bir fəndən yox, bir neçə fəndən istifadə edəcək. Ona görə fənlər arası inteqrasiya olur. Doğrudur. Dərsin təlim nəticələri alt standartlarda müəllim tərəfindən müəyyənləşir. Bu da doğrudur. Baxın, yəni alt standartı dövlət verir və mən o dövlətin verdiyi alt standartdan təlim nəticəsini çıxardıram. Və onu çıxartdığım o təlim nəticəsində mən özüm müəyyənləşdirirəm. Ona görə bizim elə bu variantımız da doğrudur. Müəllim təlim tədris prosesində şagirdin müxtəlif yaş dövrlərinin xüsusiyyətlərini nəzərə almalıdır. Bəli, doğrudur. Yəni, mən dərsi qurarkən hər bir şagirdin
yaş xüsusiyyətlərini nəzərə almalıyam ki, bərabər imkanları düzgün şəkildə qurub dərsimi düzgün şəkildə keçə biləm. Olacaq bizim variantımız B variantı. 10-cu sualda inteqrasiya sualıdır. Diqqətli olaq. Coğrafiya dərsində yer haqqında biliklər mövzusunu keçən müəllim qədim insanların yaşayış məskəni haqqında məlumat toplayın. Müəllim tapşırığı verərkən hansı inteqrasiyanı reallaşdırır? Baxın, gəlin yazaq. Yer haqqında bilik bildiyiniz kimi coğrafiyada keçirilir. Coğrafiya. Aha. Yaşayış məskənlərdə, qədim insanların yaşayış məskənlərdə tarixlə əlaqələndirir. Məskənləri. Tarixlə əlaqələndirilir. Mən coğrafiya və tarixi əlaqələndirdiyim üçün, baxın, coğrafiya və tarixi əlaqələndirdiyim üçün iki fəndən, yəni iki fənni bir-birinə əlaqələndirirəmsə, yalnız fənlər arasında inteqrasiyadan istifadə olunur. Bir daha deyirəm, yer haqqında ilkin biliklər coğrafiya dərsində keçirilir. İnsanların, qədim insanların yaşayış məskəni haqqında məlumat da tarixdə keçirilir deyə mən tarixlə coğrafiyanı əlaqələndirdim. Oldu yalnız fənlər arasında inteqrasiya. Məsələn, həyatla əlaqələndirmə yoxdur deyə fənn üstündən istifadə olunmur. Bir də ki, hər hansısa bir məzmun xətti və ya siniflər üzrə əlaqədə olmadığı üçün fənn daxili inteqrasiyadan da istifadə olunmur. Belə əziz müdavimlərimiz və müəllimlərimiz, izahım bu qədər yararlı oldusa, bəyənməyi, rəy yazmağı unutmayın. Yəni, bunu yenə də deyirəm, hər dəfə belə mövzular haqqında sınağımız, izahlarımız bol olacaq. Gələn dəfəki mövzumuz hər kəsin çətinlik çəkdiyi mövzulardan biri pedaqoji tələblər və səriştələr mövzusudur. Həmin mövzu ilə də bağlı 10 suallıq sınağımız olacaq. O 10 suallıq sınağımızın üzərində sizlərə həm mövzunun izahını verəcəm, həm də ki testlərin izahına baxacaq. Özünüzə yaxşı baxın, rəy yazmağı, bəyənib paylaşmağı unutmayın. Hələlik!